Salam əleyküm əziz kanal izləyicilərimiz və kanalımızın yeni qonaqları. Xırdalan şəhərində Kristal Option 2-də mənzil çıxıb satışa. Mənzil bir otaqdan ibarət 29 kvadratda. Hal-hazırda bu binanın həyətidir. Mənzil tam təmirli vəziyyətdədir. İndi isə keçid edəcəm, mənzil daxil otaqlarını göstərəcəm, qiyməti deyəcəm sizə. Hal-hazırda mənzilin içərisində daxil oluruq. Onu da vurğulamaq istəyirəm ki, mənzil 14 mərtəbəli yeni binanın 7-ci mərtəbəsində yerləşir. Girişdə sağda sanitar qovşağı yerləşir. Sanitar qovşağı bir yerdədir. Bura isə otaqdır, otağın başında da mətbəxdir. Mənzilin içərisində nə görürsünüzsə, hər bir şey qalır. Tam əşyalarla satılır. Yəni, dolabdır, divanıdır, stoldur, stuldur. Hər bir şey qalır evin içində. İstilik sistemi kombidir. Kombidir həmçinin mənzilin içərisində qalacaq. Kondisioneri də. Yəni, bir sözlə evin içində nə varsa, hamısı burada qalacaq. Balaca bir xudmani mənzildir. 29 kvadratdır. Qıpçası da var. Çıxarışla təmin olunmuş bir mənzildir. Qiyməti isə 38.500 manatdır, yəni qiymət son olaraq qeyd olunub. Video axıra qədər izlədiyiniz üçün sizdən təşəkkür edirəm. Kanalımıza abunə olmanızı, videonun təşəkkürlərini yazılamanızı gözləyəcəm.